İyunun 7-si gece saat 11 radələrindən itibarən Şəkidə qeyri-adi parlaq uçan obyekt görünüb. Obyekt əvvəl üç bucaq, sonra isə kürə şəklində olub. Şahidlərin sözlərinə görə qəfildən peyda olan və çox hündürdə olan obyekt qərbdən şərqə doğru hərəkət edib və uzun müddət görünüb. Səmada yoxa çıxdıqdan sonra isə yerində qəribə duman qalıb. Şahidlərin sözlərinə görə obyekt səmada olduğu müddətdə ərazidə mobil rabitə kəsilib. Obyektin diametri gözdə 3-5 metr görünüb. Obyekt ölkənin digər bölgələrində, Cənub zonasında, Abşeron yarımadasında, Göyçay, İsmayıllı, Qəbələ, Qax və Zaqatala bölgələrində də müşahidə edilib. Dayı. Ay, dayı. Bir daha uçur. Aslında tabii. Hele ışık geldi, öyle bir çak kimi. Geldi ışık böyüdü lampıçka kimi. Sonra dağıldı, öyle bir dört bir kırağı tüstü oldu. Işık itti. İtenden sonra o zaman kiş dağın dağ taraftan oradan tüstü kalktı böyle nur kimi, ışık kimi. Ha. Yani biz özümüz gördük, telefonu biz özümüz çektik. Ha, da bu uşaqlar da çektik. Işık kimi geldi, gelen kimi ucu telefonu başladı. Şimdi ben demişim Allah'tandır, deyirəm Allah'ın meselim. Ne kadar çektik? Duvaz at okuyuram. Öyle o kadar çekmişim, size gönderdim. Neçe dəqiqə oldu təxminən? Yani bir dəqiqə olar olmaz, dəqiq bilmiyorum. Öyle 20 dəqiqə bundan qabağı idi. Öyle dostumla dayanmıştım ama idealın qabağında. Gördüm ki, nesabla açıldı. Öyle olup telefona çektim. Çok maraqlı şeyleri görmemiştim ben öyle şey. Işık açıldı. Sonra arkasında per kimi bir şey nesabla fırlandı. Bir başladı daha duman yayılmağa. Vessalam, aile işini görmedim. Onu öyle telefona çektim. Neki dəqiqə əzmin bir 5 dəqiqə, 6 dəqiqə olardı. Ama prosto telefona bir dəqiqə çekiliş oldu. Bəs əvvəl heç bir yerde birinci səfər idi, böyle şey rast geldim. Bir şey de oldu ki, biz böyle bir üç nəfər dayanmıştık. İki telefona çəkilmişik, mənim telefonumda düşmüyüb, bunun telefona düşüb. Yani eyni çəkilişli telefonlarda buna düşüb, ona düşmüyüb. Bu yani iki, bu ne ola bilər? Böyle yani qeyri bir adı bir şeydi. Yani hiç görünmeyen bir şey.